110 kiloya qədər boy. Mən misal üçün 1.85 boyundayam. Elə pis qalmır. Mən deyərdim 1.90-a qədər ideal gedəcək dərəcədə mükəmməl bir məhsuldur. Tikiş nahiyələri çox səliqəli tikilibdir, aparaturalardan səliqəli çıxmış formalardadır. Məhsulumuzun cibləri var. Yəni ciblərinə də daxil olmaq mümkündür. Məhsulumuzun saç dəsmalı 50-nin təmiz 90-a ölçüsü iləndir. Yəni haramçılıq qatmamışıq. Turan bəy oradan suyu gətirsin, zəhmət olsa və açsın. Məhsulumuzun su çəkməsinə baxırıq burada mənim əzizlərim. Baxın, suyu əlimizə atdıq. Məhsulumuzun üzərində tökdükdə məhsul suyun nəyi var çəkdiyini biz burada müşahidə etdik və o sudan bir damcı da elə xalatın üzərinə tökülüb. Baba baba gördüyünüz kimi necə də gözəl çəkir. Hər zaman xalatla dəsmal qalınlığı fərqli olubdu adətən, amma biz bu dəfə seçimlərimizi elə etdikdi, elə etdik ki, Prokoton modellərimizdə həm xalatı ideal formada gözəl küpür dantellər, sadə, həm də ki dəsmallarının qalınlığı ilə eynidir. Məhsulumuzun üzərində təbii ki kəməri də vardı. Yəni bu gördüyünüz 4 parçadan ibarət olan xalat modelimizi Zəkat Tekstil mağazalarından yaxınlaşsınız. Birbaşa sadəcə 100 manata əldə edirsiniz. Bu ekstra kampaniya.